Değerli dostlar, hoş gördük. Her vaxtınız xeyir olsun. Şu anda işlerimiz gelir. Bir 10 gün, 15 gün gelmirdim bura. Vaxt eləyib çəkiliş eləyə bilmirəm, əziz dostlar. İnşallah ki burada tikinti işlerimiz yekunlaşmışdı, təmirə başlanılıb. Allah'ın izniyle elektrikimiz işdir. Və böyük bir ərazidir. Ev tikilib, 1 plus mansarddır. Böyük evdir, yani çok böyük evdir. İnşallah göstereceğim hamısını. Mən gördüyünüz kimi evimizin fasonudur. Karşı tərəfdir bura dostlar. Bura yan tərəfdir. Açıq balkondur bu isə. İnşallah ev qurtarandan sonra həyətin işlərinə başlanılacaq. Ama gördüğünüz gibi bu da evimizin arka tarafıdır. Bu da evimizin arka tarafı. Yaxınlaşaq. Yani sizden girer içeri. Burada abşivka işleri görürler. Balkonun patologunda. Bunlar mangaldır. Moykadır, şəlalədir, basenyamızdır, balaca basenyadır, evimizin qarşı tərəfi dostlar. Seçim birazdan da kənardan göstereyim. Daha da geniş formada görəsiz. Bizim karşı tarafıdır. Bizim elektrikimizdir. Operativ işler aparılır. İnşallah gələn ay buranın təmirini təhvil verəcəyik, yekunlaşdıracaq. Bu şəlaləmizdir inşallah. 1 plus mansarddır. 400 kvadrata yaxın dostlar. Yaxınlaşaq evin içində. Deməli, evin içində 3 sanitar qovşaqdır. 6 spalnidir. Zaldır. Həyətdə əlavə bir sanitar qovşaqdır. Bura koridor hissəmizdir. Mansarda qalxmaq üçün pilləkanımızdır. Burada işlər gedir. Alçıpan vurulub, malyar işlər aparılır. Bura spalnin içindən sanitar qovşağın girişidir. Burada da ofis sanitar qovşaqdır. Bura mətbəximizdir dostlar. Mətbəximizdə mebel arasının yeri saxlanılıb. Digər yerlər malyar işlənilir, alçıpan. Bu da mətbəxdən letni balkona çıxmaq üçündür. Yorulmayız. Ustalarımız işləyir. Abşivka yığacaqlar inşallah bura. Burada sol tərəfdə yenə spalnimizdir. Sağ tərəfdə də bir spalnidir burada. Alçıpan, malyar işləri gedir. Alçıpanlar yekunlaşıb. Burada yenə qonaq otağımızdır. Görürsüz dostlar. Karokka ilə yığılıb tavan. Yenə də qonaq otağından qarşı tərəfin balkondan çıxışdır. Baxın dostlar. Basenya və balkona çıxışdı. Oxaq ikinci mərtəbəni tanış edeyim sizlə. Ya Allah. Deməli, ikinci mərtəbənin koridorudur. Yəni mansard hissə. Düz gedəndə bir spalnidir. Baxın, tavan olduğu kimi yığılıb. Alçıpanla. Burada digər spalnimizdir dostlar. Burada da yenə balaca koridordur. Yenə də iki spalnı da buradadır.
Biri bu hissedədi. Biri bu birisi hissedədi. Gördünüz. Bu da sanitar qovşaqdır. Yəni dostlar, 4 spalini sanitar qovşaq 2-ci mərtəbədədir. 3 spalini zal sanitar qovşağı içeride aşağıda. Yani daha 7 spalini bir zaldı. Maşallah otaq sanitirdim buranın. İnşallah Allah çoxlu çoxlu xeyir versin. Dostumuzundur. İzləyicimizdir. Həm də yaxın dostumuzundur. Deməli 4 spalini sanitar qovşağı yuxarıdadır. Burada mətbəxtdir. 1, 2, 3 spalini də buradadır. 7 spalini bir zaldır. Yəni 8 otaqdır. 8 otaq, mətbəxt, 3 sanitar qovşaq, 2 koridordan ibarətdir. Belə dostlar, Allah'a emanet olun. Şivalandayıq. Biraz qarşıda dəniz yerləşir. Görürsünüz, bu dəniz hissədir. Allah korusun ustalarımızı, əziyyət çəkirlər. Hələlik dostlar.